Salam əleykum. Görürsüz də. Görürsüz, bax biz bugün Azərbaycan olaraq, bugün biz kimlərin, hansı kimi məxluqların tutqasında oynayırıq. Bu birinci il deyil, əzizlərim. Bu neçə ildir Tolik kimi, Tolik adlı bir məxluq girib Azərbaycan cəmiyyətinə, girib Azərbaycan şou biznesinə, onu buna qatır, bunu ona qatır. Bütün şou biznesi hədəliyir, qorxudur. Hamı bir söz deyə bilmir qorxusundan. Hamı ondan çəkinir. Çəkinəcək yeri var. Amma mən səydə. Mənim səndən heç bir çəkinəcəyim yerim yoxdur. Bu bir. İkincisi, mən səydə, mən şou biznes zat deyiləm, ömrü boyda olmamışam. Çünki mən sizin kimi yalaq sifətli, iki üzdü, sizin kimi adamlar olmamışam. Mən başa düşə bilmirəm. Bu polis sizin üçün şou biznesdir, şou oyunlarıdır, hər dəqiqə bir şey olan kimi polisi siz söhbətə soxursunuz. Bu bir. İkincisi, Azərbaycanın, ölkənin əsas güclü strukturu var. Bandatlərlə mənə qorxudursan, hə? Bandatlərlə mənə hədəliyirsən. Bandatlər yəni belə zəifdir ki, sənin kimi üzdən İraqlara görə, sənin kimi üzdən İraqların sözü ilə oturub dursun, hə? Sən bilirsən ki, bandatlərdə elə canavar kişilər var ki, sənin üstündən keçərlər, hə? Sən bu nə danışıq da? Hər dəqiqə bir insanları polislə hədəliyirsən, hər dəqiqə bir insanları polisi eləmirsən, şou biznes oyunlarına soxmuşsan. Bu ölkə sənin üçün nədir? Yəni bu boyda ölkə bunun kimi üzdən İraqın öhdəsindən gələ bilmədi, hə? Sən kimsən ki? Səni kim öyrədib salıb bu Azərbaycan cəmiyyətinin üzünə? Sonra gəlir, mən səninlə 2 ay işləmişim. Və 2 ayın içində mən ola bilər sərbəst qızam, giyinmişəm də, keçinmişəm də. Amma mən heç vaxtı kiminsə ailəsinə söz-söhbət salmamışam. Kiminsə sənin əlinlə, sənin kimi insanların, mamarozaların əli ilə hərəkət eləməmişəm. Gördüm, sən normal adam deyilsən. Sənin yaşayış tərzin normal deyil. Mamarozalıq eləyirsən. Cəmaatın girirsən, işverənlik eləyirsən. Bunu sən tək mənə eləmirsən. Sən bilirsən nə qədər adama işverənlik eləyirsən. Girirsən cəmaatın iş müəssisəsinə. Orada insanlara hədəliyirsən, evvə adamı soxub qapını bağlayıb, onu orada hədəliyirsən, şantaj edirsən, polisə verirsən. Sən vəbşi özündən xəbərin var sənin kim olduğunu, hə? Bax, yenə deyirəm sənə, sənin fikrin, o yalaq sənin o şou biznesin var, fikrin o şou biznesdəki adamlara getməsin. Mən sənin üçün şou biznes zat deyiləm. Mən heç vaxtda şou biznes olmamışam, olmayacam da. Yenə deyirəm, mən onlar kimi yalaq həyat yaşamamışam. Mən onlar kimi sırtıq həyat yaşamamışam. Sərbəst həyatımı yaşamışam. Rahat həyatımı yaşamışam. Öz bildiyim kimi yaşamışam. Amma heç kəsin haqqına sənin kimi zərər verənlik eləməmişəm. Başa düşdün? Bax, buradan deyirəm. Onun efirinə bundan sonra gedən müğənnisi olsun, oxuyanı olsun, kişisi olsun, arvadı olsun. Bax, elə onun kimi üzdən İraqlı kişiləri də, ora qonaq gedəndə. Orada çıxış edən qadınları da özü kimi onun əli ilə çıxan qadınlardır. Gedin, o Tolik'in verilişi, o da siz. Bir də ayın 8-i çıxdığım bir məkan var. Mən məclisdir, çağırılmışam, gedirəm. O şapalaqdalılan işim yoxdur, onun mənimlə nə işim var? O birisi var, sənin eynən Tolik'in qız versiyası, sənin kimi o şərəfsiz ova. Bütün Azərbaycan cəmiyyətinin ailə dəyərlərini hörmətdən salan, ailə dəyərlərini izzətdən salan, bax, sənin kimi şərəfsiz ova var ha. Mən o şərəfsiz ovana səhnəyə çıxma, bax, həmən məkana deyirəm. Ya ayın 8-i o şərəfsiz ova çıxacaq o məkana, ya da mən çıxacam. Seçim sizindir, həmən məkana deyirəm. Yox, o çıxacaqsa, deməli oranın, o məkanın yiyəsi də elə ailə dəyərlərinə hörmət eləməyəndir, elə Azərbaycan cəmiyyətinin ailə dəyərlərinə elə hörmət, yenə deyirəm, Azərbaycan cəmiyyətinin ailə dəyərlərinə hörmət eləməyəndir.